Milli Hidro Meteorologiya Xidmətindən verilən məlumata görə, oktyabrın 10-da Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi, lakin gecə və axşam bəzi yerlərdə qısa müddətli az yağış yağacağı və şimşək çağacağı ehtimalı var. Şimal şərq küləyi əsəcək. Temperatur gecə 15-19, gündüz 22-26 dərəcə isti, atmosfer təzyiqi 759 mm civəstunu, nisbi rütubət isə 45-50% olacaq. Naxçıvanda sabah yağıntı ehtimalı yoxdur. Axşam saatlarında ara bir qısa müddətli yağış yağacaq. Havanın temperaturu 21-25 dərəcə isti olacaq. Əksər rayonlarda da sabah yağıntı gözlənilmir. Gecə və səhər bəzi yerlərdə duman ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Temperatur gecə 13-18, gündüz 25-30, dağlarda gecə 5-10, gündüz 13-18 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.